Azərbaycan gəncinin millətinə, dövlətinə və torpağına bağlılığının bariz nümunəsi vətənpərvərliyi ilə gələcək nəsillərə örnək olan şücaətli oğullardan biri də Şirvan şəhidi Yusif Cəfərovdur. Şərəfli ömür yolu dastana dönən şəhidimiz 1996-cı ilin aprelin 22-sində Şirvan şəhərində anadan olub. Atası mübariz 1-ci Qarabağ müharibəsində döyüşərək 1992-ci ildə yaralanıb. Uzun müddət müalicələr alsa da, Yusifin 3 yaşında ikən dünyasını dəyişib. Vətən müharibəsində şəhid olan evin tək övladı Yusif Cəfərovun bugün anım günüdür. Anım günündə şəhidin ailə üzvləri və yaxınları, döyüş yoldaşları və ictimaiyyət nümayəndələrinin iştirak etdiyi tədbirdə onun vətənpərvərliyindən, keçdiyi döyüş yolundan, göstərdiyi qəhrəmanlıq və şücaət nümunələrindən danışılıb. Yusifi tək 4-cü, 5-ci, 6-cı, 7-ci, 8-ci siniflərdə ilə ibtidaidən tanıyırdı mən uşağı. Ağlı ilə, kəmalı ilə, həmişə seçilib uşaq. Allah rəhmət eləsin, şəhidlərimizə, cəmi olan şəhidlərimizə. Allah rəhmət eləsin, yerləri cənnətliyi də onların olsun. Ürəyimizdə o qədər xoş xatirələr var ki, Yusif haqqında danışmağa. Amma ən böyük qəhrəmanlığı ölümü ilə deyən Yusif özü öz sözün deyil. Bəli, Yusif vətənimizin uğrunda şəhid edən 3000-ə yaxın əskərdən biridir. Və bu gün bizim məktəbimizin Şirvan şəhəri 2 nömrəli tam orta məktəbi Bəxri Zibarın qürur yerindəsin. Allah bütün şəhidlərimizə rəhmət eləsin, şəhid analarına səbr versin. Ali baş komandanımız sağ olsun, ölkəmiz sağ olsun, tək vətən sağ olsun. Arzu edirəm ki, bundan sonra bizim ölkəmiz heç vaxt müharibə görməsin. Analar oğulsuz qalmasın, uşaqlar atasız qalmasın. Ailələr başsız qalmasın. Vətənimiz, müstəqil vətənimiz Azərbaycanda bütün doğulan gənc nəsil sağlam, xoşbəxt böyüsün. Vətənimiz sağ olsun, həmişə başımız ucu olsun. Yusif doğrudan da həmişə seçilir. Həm tərbiyəsi ilə, həm davranışı ilə. Və mən Yusifdən sonra əmin oldum ki, şəhidlər doğrudan da seçilmiş insandır. Yusif haqqında nə qədər danışsaq da azdır. Və mənim üçün çox ağırdır Yusif haqqında danışmaq. Çünki mən Yusifin körpəlikdən necə böyüyüb, necə ona anası min bir əziyyətlə böyüdüb, onu mən şahid olmuşam. Yusif həmişə nümunə olur və bu gün də qısa ömrü ilə hər birimizə nümunə olur. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Amin. Şəhidlik əbədiyə sirvəsidir. Uca yaradanın, vətənin, millətin yolunda şüurlu sürətdə canlarını fəda edənlər hər zaman hörmətlə anılırlar. Yusifin xatirəsi xalqımızın qəlbində hər zaman yaşayacaq, onun vətənə məhəbbəti və qəhrəmanlığı gələcək nəsillərə örnək olacaqdır. Allah rəhmət eləsin. Şahnun Qasımova, Cavid Səfəroğlu, Ennur Ağayev, Muğan TV.